vaxtınız xeyir əziz izləyicilərimiz, kanalımıza abunə olmağı unutmayın. Öncədən kanalımıza abunə olduğunuz üçün sizə təşəkkür edirik. Bu kənd Azərbaycana qaytarılır, Vardanyan açıqladı. Azərbaycanın tarixi Əskipara kəndi Bakının yurisdiksiyasına qayıdır. Ülki müqavilə fraksiyasından olan erməni deputat Sovinar Vardanyan deyib. Azərbaycan və Ermənistan liderlərinin dünən Moskvada Rusiyanın vasitəçiliyi ilə konkret olaraq nə barədə razılığa gəldiklərini bilmirəm, lakin Əskiparada yaşayan ermənilərə bu ərazinin Azərbaycan Respublikasının yurisdiksiyasına keçəcəyi bildirilib, deputat bildirib. Antlar Zəngilan istiqamətində dövlət sərhədini yarıb keçməyə cəhd edib. May ayının 26-da Azərbaycan-Ermənistan dövlət sərhədinin Zəngilan rayonu ərazisindən keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat diversiya qrupu tərəfindən Azərbaycan Respublikasının dövlət sərhədinin pozulması cəhdinin qarşısı alınıb. Bu barədə dövlət sərhəd xidməti məlumat yayıb. Bildirilib ki, sərhəd döyüş məntəqəsində xidmətdə olan hərbi qulluqçuların sayıqlığı nəticəsində təxribat diversiya qrupunun hərəkəti vaxtında aşkarlanaraq zəruri tədbirlər görülmüş və nəticədə Ermənistan silahlı qüvvələrinin iki hərbi qulluqçusu saxlanılıb. Diversiya qrupunun digər üzvləri ərazinin mürəkkəb reliefə malik olmasından istifadə edərək geri qaçıblar. Əməliyyat şəraiti nəzarətdə saxlanılır. Yekun sülh sazişinin imzalanması prosesində hadisələrin aktivliyi artdığı zamanda rəsmi İrəvan yeni təxribatlara əl ataraq vəziyyəti mümkün qədər gərginləşdirməyə çalışır. Moskvada rüsvay olan Paşinyansa diversiyalar vasitəsilə erməniləri əl almağa can atır. Bugün Azərbaycanın Ermənistanla şərti dövlət sərhədinin Zəngilan rayonundan keçən hissəsində Ermənistan silahlı qüvvələrinin təxribat diversiya qrupu tərəfindən ölkəmizin dövlət sərhədinin pozulması cəhdinin qarşısı alınmışdır. Sərhəd döyüş məntəqəsində xidmətdə olan hərbi qulluqçuların sayıqlığı nəticəsində təxribat diversiya qrupunun hərəkəti vaxtında aşkarlanaraq zəruri tədbirlər görülüb. Ermənistan silahlı qüvvələrinin iki hərbi qulluqçusu saxlanılmışdır. Diversiya qrupunun digər üzvləri ərazinin mürəkkəb reliefə malik olmasından istifadə edərək geri qaçıblar. Əməliyyat şəraiti nəzarətdə saxlanılır. Siyasi və geosiyasi baxımdan da əməliyyat şəraiti Azərbaycanın tam nəzarətindədir. Avrasiya İqtisadi İttifaqının ay Moskvada keçirilən sammitində Ermənistanın baş naziri Nikol Paşinyanın bəyanatları, reallıqdan və konstruktivlikdən çox uzaq açıqlamaları danışıqlar prosesinin ümumiyyətlə pozulmasına yönəlmişdi. Varçapet in Moskvadakı hərəkətləri və davranışı, xüsusilə də ay liderlərinin geniş tərkibdəki iclasında Azərbaycan prezidenti İlham Əliyevlə diskussiya aparmaq cəhdi gülüş obyektinə çevrildi. Paşinyanın elementar siyasi etika və diplomatik etiket qaydalarından kənar davranışı ilə yanaşı, onun aqressivliyi, bisavadlığı və terminologiyadan bifəbərliyi Azərbaycanla yanaşı, Ermənistanda və Rusiyada da sosial şəbəkələrdə məsxərə obyektinə çevrilib. Xüsusilə də Ermənistanda Paşinyanın dedikləri ilə etdikləri çox kəskin tənqid olunur. Ermənilər onu növbəti xəyanətdə Azərbaycanın mövqeyinin açıqlandığı zaman faktiki olaraq heç bir əks argument səsləndirə bilməməsində həddən ziyadə miskin və zavallı təsir bağışlamaqda suçlayırlar. İrəvandakı müxalifətçilər isə Nikol Paşinyanın tam bacarıqsızlıqda, diletantlıqda və ölkənin mənafələrini satmaqda suçlayırlar. Zəngilan rayonunda sərhədimizi keçən erməni diversantlarının qarşısına qoyulmuş məqsəd, hədəf və aldıqları tapşırıqdan asılı olmayaraq, bugünkü olay bilavasitə Nikol Paşinyanın göstərişi ilə reallaşdırılan diversiya cəhdidir. Strateji baxımdan Azərbaycana tam məğlub olmuş Ermənistanda narazılığın artdığını, sosial bazasının kiçilməyə başladığını, elektoral bazasının isə müxalifətin təsirinin artması kimi real təhdidlərlə üzləşdiyini anlayan Nikol Paşinyan taktiki səviyyədə kiçik də olsa uğurlar qazanmaq istəyir. Effektivliyi şübhəli olan belə taktikatının görüntülərindən biri də Ermənistanın zəifləməsinə rəhmən Azərbaycan qarşısından geri çəkilməməsi mifinin gündəmdə saxlanmasıdır. Məhz bu səbəbdən Nikol Paşinyan Ermənistan Müdafiə Nazirliyinə mövqələrimizin mütəmadi atəşə tutulması, imkan yarananda isə təxribat diversiya qruplarının ərazimizə sızdırılması göstərişlərini verir. Təbii ki, belə taktika şərti dövlət sərhədində kiçik qələblərin əldə olunmasını hesablandığından Azərbaycan hərbçilərinin və vətəndaşlarının qətlə yetirilməsi də uğurlu əməliyyat nəticəsi sayılır. Çünki ermənilərin təxribat diversiya qruplarının hədəfi ərazilərimizə sızandan sonra dinc vətəndaşların hədəfə alınmasıdır.
Bu ise Azerbaycan'a karşı Ermenistan'ın devlet seviyesinde reallaştırdığı terör faaliyeti Nikol Paşinyan'ın birbaşa gösterişiyle icra edilen cinayetlerdir. Fakat Paşinyan ve onun hakimiyet komandası intellektual dərk etmə seviyesinin çok aşağı olmasından dolayı oldukça tehlikeli davranış sergileyirler. Bugün baş vermiş təxribat diversiya cəhdi Azərbaycanın sərhəd toxunulmazlığı və ərazi bütövlüyünə qarşı qəsd olmaqla yanaşı, vətəndaşlarımızın həyat və təhlükəsizlikləri üçün birbaşa ağır təhdiddir. Təhdidlərin bəhs etdiyimiz formatdakı məcmusu beynəlxalq hüquqda terrora cəhd qismində təsnif olunduğundan Azərbaycan belə cəhdlərin sürekli davam edəcəyi təqdirdə antiterror əməliyyatına başlayabilir. Onda isə Nikol Paşinyanın kiçik lokal qələbələr və taktiki uğurlar planları Ermənistanın fəlakəti ilə nəticələnəcək. Hələlik isə Ermənistanın hakimiyyət dairələri sərhədçilərimizin ələ keçirdikləri iki diversantın taleyini düşünsünlər. Onlar Naxçıvanda yolu azaraq Ermənistan tərəfinə keçən, amma cinayətkarlar kimi tutulan, vəhşi işgəncələrə məruz qalan iki Azərbaycanlını da xatırlasınlar. Xatırladaq ki, həmin əsgərlərimizindən biri heç bir əsas və səbəb olmadan 11 il müddətini azadlıqdan məhrum edilib, digəri ilə bağlı istintak davam edir. Sərhədçilərimiz isə gerçək diversantları, vətəndaşlarımıza qarşı qanlı aksiyaları reallaşdırmaq istəyən iki erməni hərbçisini tutublar. Bu ermənilər də layiq olduqları davranışı görəcəklər. Hazırda Azərbaycanın iki əsgəri, 2004-cü il təvəllüdlü Bəbirov Akşin Qabil oğlu və 2003-cü il təvəllüdlü Axundov Hüseyn Əhliman oğlu Ermənistanda əsirlikdədir. Ermənistan isə onları qaytarmaq istəmir. İrəvan həmin əsgərlərin müqabilində Bakıdakı erməni əsirlərini geri tələb edir. Azərbaycan hökuməti isə Bakıdan erməni əsirlərin olmadığını bildirir. Belə situasiyada həmin əsirlərin aqibəti necə olacaq? Məsələ ilə bağlı ehtiyatda olan mayor hərbi ekspert Ədalət Verdiyev danışıb. O, bildirib ki, Azərbaycanda olan erməni əsirləri müharibə bitdikdən sonra qarşı tərəfə qaytarılıb, Azərbaycan tərəfində olan bütün hərbi əsirlər daha öncə qaytarılıb. Ümumilikdə müharibə başa çatandan sonra Azərbaycan 180-dən çox erməni əsirini əks tərəfə qaytarıb. Onların arasında hətta cinayət törətmiş terrorçular da olub ki, onlar yüngül cinayət törətdiklərinə görə cəzalarının az hissəsini çəkdikdən sonra onları yedirib içirib, kökəltmişik və Ermənistana qaytarmışıq. Onların əksəriyyəti heç bir qarşılıq olmadan qaytarılıb, bizə onların qarşılığında verilən minalı sahələrin xəritələri olub ki, onların da böyük hissəsi doğru çıxmayıb. Belə olan halda Ermənistan tərəfinin ərazidə azmış iki əsgərimizi əsir götürüb onlara ağsaplarla bir cinayət işi tikməsi. Bu məsələdə Azərbaycanda saxlanılan terrorçularla tərəzinin bir gözünə qoyması onların Azərbaycanda saxlanılan daha çox terrorçunu qaytarmaq niyyətindən xəbər verir. Ekspert bildirib ki, iki əsgərimiz qarşılığında yalnız iki nəfər erməni əsiri qaytarıla bilər, əgər Ermənistan tərəfi bundan artığını tələb edərsə, bu mübadilə baş tutmayacaq. Hesab edirəm ki, biz bu məsələdə belə yola gedə bilərik ki, əsir götürülən iki əsgərimiz qarşılığında yalnız iki ermənini qaytaraq. Bundan artığını vermək doğru olmayacaq, çünki hazırda eyni silahla Azərbaycan ərazilərində 10 minə yaxın erməni silahlısı var və onların da yarıdan çoxu Ermənistan vətəndaşıdır. Belə olan halda, əgər ərazilərə silahla girmək qadağandırsa və Ermənistan da Qarabağı Azərbaycan ərazisi kimi tanıyırsa, bu məsələdə səmimidirsə, Azərbaycan ərazilərindən silahlılarını çıxarsın və sübut etsin ki, bu həqiqətən cinayət məsuliyyəti yaradan bir fəaliyyətdir. Biz isə bunları hələ ki görmürük. Odur ki, Ermənistanın bu addımları heç bir nəticə verməyəcək və o iki əsgərimiz qarşılığında maksimum iki nəfəri Ermənistanla mübadilə edə bilərik. Yox, əgər Ermənistan tərəfi bundan çoxuna iddia edərsə, bu mübadilə ümumiyyətlə baş tutmayacaq.